Salam hörmətli izləyicilər. İnşallah ki, bu günləri amin turşular və zülallar mövzusunun testlərinə baxırıq. Amin turşularda alınan polimerlər necə adlanır? Amin turşulardan alınan polimerlər polipeptidlər adlanır. Çünki onlar amin qrup və turşu qrupunun OH qrupu ilə bir-biri ilə birləşərək peptid rabitələr əmələ gətirir. Qati nitrat turşusu zülallarda benzol halqasının təyinində iştirak edir, yəni aromatik hissənin sarı rəng verir. Qurğuşun isə qara rəngli çöküntü, kükürd atomlarını zülalda təyin edir. Hansı maddə suda məhlulda neytral mühit göstərir? O qeyd edək ki, demək amin turşular amfoter üzvü birləşmələrdir. Yəni onların tərkibində amin qrup əsası xəstə, turşu qrupudakı turşu xəstəsini göstərdiyinə görə bunlar amfoter xəstədirlər. Yəni həm turşuların, həm də əsasların xəstələrini göstərə bilirlər. Amin qrupların sayı turşu qruplarının sayından çox olduqda mühit əsasi, turşu qruplarının sayı amin qruplarının sayından çox olduqda mühit turş, bərabər olduqda isə mühit neytral olur. Burada da ki, D variantına diqqət etsək, bir dənə amin qrup, bir dənə də turşu qrup olduğuna görə cavabımız D variantına uyğun gələcək. Turş mühit, yəni OH qruplarının sayı amin qruplarının sayından çox olsun. C variant, D variantına yenə baxsaq. Burada 2 dənə turşu qrupu, bir dənə də amin qrupu var. Onun üçün də cavabımız D edəcək. Turş mühit göstərəcək. Qələvi mühitdə isə gərək NH2-lər görürük ki, 2 dənədir. Turşu qrupda ki, 1 dənədir. Onun üçün də cavab burada 6-da A variantı edir. Hansı maddə amfoter xəstəyə malikdir? İndi qeyd etdik. Dedik ki, amin turşular alfa alanindəki amin turşu olduğuna görə, yəni formulda yazaq CH3, CH, NH2, COOH ki, bu artıq amin turşudur. Hansı birləşmə amfoter xəstəlidir? Glisin, cavab A variantı. Qalanlar məsələn anilindir, amindir, qarışqa turşudur, dietilamin amindir, kumol da ki, ümumiyyətlə fenollara aiddir bu burada. Yəni ki, heç bir şey aid deyil. Amfoter xəstəliyə malik olan birləşməni göstərən yenə amin turşular olmalıdır. Cavab Y variantı edəcək burada. Alfa amin turşuların formulunu göstərin. Alfa amin turşu nədir? Yəni ki, turşu qrupundan sonraki birinci karbon atomu alfadır. Buradakı D variantına uyğun gəlir. Misal üçün deyək, burada alfa bu betadır artıq. Yəni onu görəcək C olmaz. Betanı istəyir, bayaqlar dediyimiz kimi turşu qrupundan sonra olan karbon atomu alfa, sonra beta, bu B variantına uyğun gələcək. N-in hansı qiymətində birləşmə alfa amin turşusu olur? İndi dedik ki, gərək ki, bu M1 ola ki, bura alfa amin turşu olsun. Cavab D variantına uyğun gələcək. Beta olması üçün gərək ki, bura 2 dənə olsun. C variantına uyğun gəlir. Hansı bir qamma 3 olacaq, A variantına uyğun gəlir. Demək, amin turşunu verib 3 amin propan turşusu. Sonra homoloji sıra fərqini CH ifadə edərək amin turşunun nisbi kütləsini hesablayın. Burada CH2 fərqinə görə deyir. Demək, biz baxırıq, görürük ki, əsas məsələ burada nədir? Elə biz bunun üzərində deyək. Amin propan bu aminetandır. Yəni tərkibində 2 dənə karbon atomu var. Amin propan deyirsə, amin propanda 3 dənə karbon atomu var. Bunlar homologdurlarsa bir CH2 qrupuna görə bir-birindən fərqlənəcək. Bir CH2 də 14 deməkdir. Amin turşunun nisbi molekul kütləsini hesabla, yəni 75-in üzərinə 14 gələndə buraya eləməlidir 89. O da D variantına uyğun gəlir. NH2 16-cı sualda amin turşular suda məhlul mühit hansı halda doğrudur? NH2-lərin sayı COH-ların sayından çoxdursa əsası mühitdir, yəni qələvi mühitdir, neytraldır. Burada turş mühit olacaq.
əsas neytral, yəni qələvi neytral turş. Qələvi neytral turş. Ki o da B variantına uyğun gəlir. Sonra hansı rabitə zülalların ilkin quruluşunu əmələ gətirir? Peptid rabitələr zülalların ilkin quruluşunu əmələ gətirir. Hansı zülalların ikinci quruluşunda yaranan rabitədir deyir? Hidrogen rabitəsi hesabınadır ki, funksional qruplar arasında yaranır. Natrium OH və mis sulfatın köməyi ilə zülallarda peptid rabitələrin təyin edirik. Qurğuşun kükürt, bayaqlar dedik, qara rəngli çöküntü. Zülallar peptid qrupu mövcudluğu hansı birləşməni müəyyən etmək? Zülallarda peptid rabitə demək mis sulfat və qələvi D variantına uyğun gəlir. Zülalların benzol halqası nitrat turşusu ilə sarı rəng verirdi. Y variantı uyğun gəlir. Hansı turşu zülallarla sarı rəng əmələ gətirir? İndi dediyi nitrat turşusu. Hansı maddə zülallarla qara rəngli qurğuşun olan yer, qurğuşun kükürdlə qara rəngli çöküntü verir? 2-amin propan turşusunun etanolla qarşılığı təsiri. Artıq burada 2-amin propan turşusu etanolla qarşılığı təsir deyəndə yəni CH3, CHNH2, COOH olmalıdır burada. Amma buna etanol birləşəndə, etanol deyəndə bura C2H5 birləşdirərik ki, efir əmələ gətirsin. O da ki, Y variantına uyğun gəlir burada. 26. Hansı reaksiya tənliyi amin sirkə turşusunun əsas xəstəli olduğunu göstərir. Əsasi xəstə odur ki, turşularla reaksiya daxil olsun. B variantına baxsaq, amin qrup turşu ilə reaksiya girib duz əmələ gətirib. Yəni ki, bu da ki, onun əsası xəstəli olduğunu göstərir. Amfoter xəstəli isə ki, qələvi ilə reaksiyasını göstərir. Amin turşular üçün hansı ifadə doğru deyil? Yazıb bir-birlə qarşı təsir olub, mürəkkəb efir əmələ gətirirlər. Elə cavab A variantıdır. Amin turşular bir-biri ilə qarşı təsirdə olub, mürəkkəb efir əmələ gətirə bilməzlər. Niyə? Çünki mürəkkəb efir üçün turşu spirt lazımdır. Bunlar turşudurlar. Bir-biri ilə qarşı təsirdə olub polipeptid əmələ gətirə bilərlər. Belə. Yəni ki, A variantı doğru deyil. Glisin, alanin qarşılığı təsirindən alınan dipeptidin nisbi molekul kütləsini hesablayın. Dipeptid deyirsə, yəni elə bunlardan glisin və alanin birin birə nisbətində bir-biri ilə birləşib. Bu da o deməkdir ki, 75-89 gələr, rahat yolun deyək də. Bunlar bir-birinə birləşəndə, yəni ki, 75 ilə 89 bir-biri ilə birləşəndə 1 mol su ayrılacaq dipeptiddə. Yəni, bir peptid rabitə yaranacaq və peptid rabitənin sayı qədər də su ayrılacaq. Dipeptid sizi çaşdırmasın. Dipeptid, burada deyilən dipeptid, o amin turşuların sayıdır. Tripeptid olanda 3 dənə amin turşu var. 3 dənə amin turşu 2 mol su əmələ gətirir. Burada da 75 ilə 89, 90, 90 üstə də 74, elədi 164-dən də 18 çıxaq. Demək, 54, 46, 146. D variantına uyğun gəldi. Hansı maddə polikondensləşə zülal əmələ gətirir? Əlbəttə ki, amin turşulardır. Bu da alfa amin turşular polikondensləşib zülal əmələ gətirəcək. Onu da qeyd edim ki, 20 növ amin turşu var ki, alfa amin turşulara aiddir. Bunlar müxtəlif ardıcıllıqla birləşib zülal əmələ gətirə bilir. Zülalların hidrolizindən hansı birləşmələr alınır? Zülallara alfa amin turşular əmələ gətirdiyindən onların hidrolizindən də elə alfa amin turşular alınacaqdır. 3 amin propan turşusu izomer olan maddəni göstərin. Demək, 3 amin propanla izomer olan istəyir bizdən. Bu da olsun 2 amin propan. D variantı. Yəni, bu propan turşusudur. Bu sadəcə bura 2 oldu da. 1-2 amin propan turşusu. D variantına uyğun gəldi. Sadəcə amin qrupun yeri fərqlənir. 0,5 mol tripeptidin tam hidrolizinə neçə qram su lazımdır?
Tripeptidin tərkibində tripeptid, yəni ki 3 dənə amin turşu var. 3 dənə amin turşunun hidrolizinə 2 mol su lazımdır. Yəni ki bunu siz necə yadda saxlamaq olar? İndi bunu buradan silək. Belə deyək də. X, Y və Z amin turşularının birləşməsindən əmələ gəlib. Görürük ki, burada neçə dənə amin turşu var? 3 dənə. Buna tripeptid deyərik. Amma peptid rabitələrin sayı neçədir? 2 dənə. Hər peptid rabitəyə 1 mol su lazımdır. Bu deməkdir ki, buna 2 mol su lazımdır. Bu onun 1 moluna lazım olan suyun miqdarıdır. Səndən 0,5 moluna istəyir. Buna da deyərik 1 mol su lazımdır. 1 mol su da 18 qramdır. Bu da ki C variantına uyğun gələcək. 2 mol tripeptidin tam hidrolizinə, yəni ki burada 1 mol idi, 2 mola da ki 4 mol olacaq. 4 vurasın 18, 72 eləyər. D variantına uyğun gələcək. Alaninin bipolyar formulunu göstərin. Bipolyar nə deməkdir? Yəni ki amin qrup hər hansı bir burada yəni ki hissə ola bilər və sonda COH qrupu var. Bunun H qrupu gedib NH2 qrupuna birləşir. Yəni bura olur NH3 müsbət, burada olur CO mənfi. Buna bipolyar deyərik. Alanin də ki tərkibində 3 dənə karbon atomu olan amin turşudur. Alanini müəyyən edək burada. Sonra da onun bipolyarını müəyyən edək. Alaninin bipolyar ionu. Alanində dedik ki, burada var görürsünüz H qalıb. Alaninə oxşuyur, amma H qalıb. H bura gəlibsə burada qalmamalıdır. Yəni B variantı olmayacaq. Cavabımız C variantı olacaq. Yenə olmayacaq. Bura H2-dir. Diqqətli olmaq lazımdır. Cavab Y-dir. Bu isə görürsünüz ki, H3 buradan ki H gəlib elə bil bura. H3 olub. Yəni burada H olmamalıdır. Onun üçün də cavabımız Y variantına uyğun gələcək. Bir neçə dənə alanin kimi qoyublar. Variant adamı çaşdırsın. Glisin də glisin tərkibində 2 karbon atomu olan amin turşudur. Yenə OH-lara fikir vermək lazım. H-lara fikir vermək lazımdır. Cavab elə A variantına uyğun gələcək. Burada H var, burada karbon sayı çoxdur, alanin glisin deyil. Bu da glisini oxşuyur, amma bura H3 olmalıdır. Yəni belə. 36. Molekulda peptid rabitələrin sayı tripeptidi göstərin. Tripeptid dedik ki, amin turşulardır. Amin turşuların sayıdır. Peptid rabitələrin sayı amin turşuların sayından bir vahid həmişə çox olur. İndi deyək ki, bir dənə peptid rabitə varsa, misal üçün deyək də XY amin turşusunda bir peptid rabitə varsa, neçə dənə amin turşu oldu? 2 dənə. Buna dipeptid deyərik. Əgər 2 dənə peptid rabitə varsa, buna deyərik tripeptid. 3 dənə varsa, misal üçün T. Eyni amin turşular da ola bilər. Mən şərti olaraq XYZ-də yazıram. Sadəcə burada görürük ki, neçə dənə peptid rabitə oldu? 3 dənə. Amma amin turşuların sayı nədir? 4 dənədir. Bu olacaq tripeptid. Tetrapeptid. Tripeptid 2 amin peptid rabitəsi olandır. Yəni ki, Y tripeptiddir. Yalnız Y. Cavab Y variantına uyğun gəlir. Tetrapeptid. Tetrapeptiddə dedik ki, 3-düsü üstünə 1-gə, tetra 4-dür də. 4-dür. Peptid rabitələrin sayı amin turşuların sayından bir vahid əski olduğuna görə 3 plus 1 4 verəcək bizə. Onun üçün də cavabımız yalnız X. Yəni bu şəkildə fikirləşək. Daha tez tapaq. Hansı amin turşuların amin qrupun vəziyyətinə görə yalnız alfa, beta, gamma, sigma, epsilon. Burada karbon turşu qrupundan sonra diqqət ediləsi məsələ. Turşu qrupundan sonra alfa, beta, burada sayaqda alfa 1, beta 2, gamma, sigma, epsilon 5 dənə elə bil ki olmalıdır. 5 dənə amin qrupdan sonra tərkibində 5 dənə karbon varsa, bu o deməkdir ki 6 karbonludur da bu. Yəni 1, 2, 3, 4, 5, 6-cısı da COOH. Yəni buradan başlayır alfa, beta, sigma, gamma, sigma, epsilon. Bu şəkildə da mən yazmadım. Orada yazılıb onsuzdur. Yəni burada axırıncısı da epsilon olacaq. Burada görürük ki, neçə dənə karbon atomu var?
6 dənə. Yəni ki, bu heksan turşusudur. 6 dənə karbonlu heksan turşusudur. Heksan, amin heksan olmalıdır bu. Amin heksan turşusu. Bu da ki, Y variantına uyğun gələcək. Burada 3 dənə varsa bir dənə də üstünə gəlirik. 4 dənə butan. Amin butan C variantı. Yəni bu şəkildə hərəkət eləsək. Aminetan deyir. Aminetanın üzərinə turşu gələndə amin qrup reaksiya girib duz əmələ gətirəcək ki, bu amfoter xassəlidir. Turşularla da, əsaslarla da. Turşu qrupu spirtlə reaksiya girib mürəkkəb efir əmələ gətirəcək. Duz, mürəkkəb efir D variantına uyğun gəlir. 41. 2 amin propan, yəni amin turşudur. Turşu ilə reaksiyaya girib duz əmələ gətirər. Spirtlə reaksiyaya girib efir əmələ gətirər. Yəni, əlbəttə, mürəkkəb efir. Duz və mürəkkəb efir D variantına uyğun gələcək. Alfa amin propion turşusunun formulu. Propion elə propan turşusu deməkdir. Alfa amin propion deyirsə 1, 2, 3-cü karbon atomunda COH. Alfa deyirsə bu karbon atomun vəziyyəti alfadır. Bu şəkildə formulumuz alındı. Cavab A variantına uyğun gəlir. Hansı birləşmə suda məhlul lakmusun rəngini dəyişmir? Lakmusun rəngini dəyişmir. A əsası xassəlidir, yəni amindir. Ondan sonra B dəyişməyəcək, çünki amin qrupların sayı turşu qrupların sayına bərabərdir. C turşudur, Y turşudur, D də qələvidir. Onun üçün də bunların hamısında lakmus kağızının rəngi dəyişəcək. Lakmus kağızının rənginin dəyişməməsi üçün mühit neytral olmalıdır. Amin sirkə turşusunun kalsium hidroksidlə qarşı təsirində alınan duzun formulunu müəyyən edin. Kalsium deyirsə, kalsium 2 valentli, amin sirkə isə 1 valentli kimi, yəni turşu qalığına görə hərəkət eləsək. Amin sirkə NH2, CH2, COOH-dır. Amma bu kalsiumla reaksiya girəndə kalsium 2 valentlidir. Axı bu OH-a görə müəyyən edirik bunu. Yəni ki, buradakı əsaslığına görə. Bu 1 əsaslı olduğuna görə, kalsium hidroksid 2 əsaslı olduğuna görə bura kalsiumla əvəz eləyəndə gərək bura nə düşsün? 2 düşsün belə. Yəni kalsium 2 dənə buna birləşməlidir. Cavab D variantına uyğun gəlir. Hansı maddə həm turşu, həm də qələvi məhlulları ilə reaksiya daxil olur? Həm turşu, həm də amfoter olmalıdır. Yəni amin turşu B variantına uyğun gələcək. Hansı amin turşular zülalların tərkibinə daxil olur? Amin turşu, alfa amin turşular da əsasən zülalların tərkibinə daxil olan alfa. Ondan sonra 2 daxil olmayacaq. 3 daxil ola bilər, çünki alfa amin turşu kimi gedir bu da. 4 də daxil ola bilər, çünki bu da alfa amindir. Burada digər iki OH qrupu var. OH qrupu hər hansı bir radikal ola bilər bu hissədə. Biz üçün önəm daşımır. Əsas odur ki, amin və turşu qrupu varsa alfa amin hesab olunur. 5 də olmayacaq. Cavabımız 1, 3, 4 olacaq. 1, 3, 4 A variantına uyğun gəlir. Donor akseptor D variantı. Amonyak kimi fikirləşək də. Amonyak necə edir? Turşularla birləşəndə NH4 misal üçün olur. Bu şəkildə bura müsbət, bura mənfi. Burada hidrogen azota donor akseptor mexanizmi ilə birləşirdi. D variantında da eyni qayda bu şəkildə. Hansı maddə lakmusu qırmızı rəngə boyayır? Qırmızı rəng o deməkdir ki, mühit turş olsun. Turş, mühit 1 turşdur. 2 neytraldır, çünki amin qrupların turşu qrupların sayına bərabərdir. 3-ə baxıram, turşu, 2 dənə turşu var, bir dənə amin. Onun üçün də 3-ü də götürərəm, çünki turşuların sayı aminlərin sayından çoxdur. 1, 3 cavabımız B variantına uyğun gələr. 49. Hansı maddə lakmusun rəngini dəyişmir, mühit neytral olsun? Biz bilirik ki, aromatik aminlər lakmusa təsir eləmir. 1 götürürlər. 2 doymuş amindir. 3 amin. Buradakı əlbəttə əsası xassəlidir, təsir edəcək. Onun üçün də lakmusun rəngini dəyişər. Burada amin qrupların sayı turşu qrupların sayına bərabər olduğunda mühit neytraldır. Yəni buradan bizdən neytral mühiti istəyir də, neytral.
Bu da ki 3-ü də götürərik. 1, 3 D variantına uyğun gələcək. Makromolekulunda 5 kükürt atom olan zülalın orta nisbi molekul kütləsi 20.000-dir. Zülal molekulunun kükürdün kütlə payını hesablayaq. Bu sadə bir sualdır. Deyir ki, ümumilikdə molekulda 5 dənə kükürd atomu var. Yəni 5 vurulsun 32 qram kükürd olacaq və ümumi kütlədəki verib sənə 20.000. Vur 100-ə. Sıfırlarımızı sildik buradan. Bu da ki eləyir 160. 5 32'ye vuranda buraya elədi 160. Sıfırın birindən bunu da sıfırını sildik. Daha doğrusu buranı. 16 bölünsün 20. Bu da bizə verəcək 0,8. Yəni A variantına uyğun gəlir. Hansı maddə suda məhlul lakmusu göy rəngə boyayır? Göy rəngə boyaması üçün gərək əsası xassəli və ya qələvi xassəli olsun. Burada da ki amin qrupların sayı turşu qrupların sayından çox olan 2'dir. Bir neytraldır çünki amin qrup turşu qrupuna bərabərdir. Burada isə 3'də turş mühitdir. Çünki COH qrupların sayı NH2-dən çoxdur. Onun üçün də 3'ü götürməliyik. Yalnız 2C variantına uyğun gələcək. 52 hansı maddə suda məhlul lakmusu qırmızı rəngə boyuyur? Qırmızı turş mühit deməkdir. Turşdakı COH qrupların sayı amin qrupların sayından çox olmalıdır. Bu da yalnız 3. B variantına uyğun gələcək. Duz alınan sxemləri göstərin. Bu amin turşudur. Amin turşular qələvilərlə və turşularla reaksiyaya girdiyi zaman duz əmələ getirir. Çünki amfoter xassəlidir. Yəni burada da duz alınacaq. Burada da duz alınacaq. Sadəcə burada amin qrup reaksiyaya girəcək. Burada isə turşu qrupu reaksiyaya girib duz əmələ gətirəcək. Cavabımız 1, 3, B variantına uyğun gəlir. Duz alınmayan 1 ilə 3'lü duz demək natri xlordur. Gəldiyimiz zaman bu reaksiya getməz. Yəni bu amin turşu reaksiya getmədi. 3'ü götürmərik. Duz alınmayan deyir. 3'ü götürərik daha doğrusu. Duz alınmır. 2, 2, 3 Y variantına uyğun gələcək. Sonra hansı reaksiyada X maddəsi reaksiyasında X maddəsi nədir deyir. Yəni burada da görürük ki amin turşu reaksiyaya girib. Amin turşunun turşu qrupu ilə aminin hidrogeni reaksiyaya girib dipeptit əmələ gətirəcək. Yəni 2 dənə amin turşu reaksiyaya daxil olduğuna görə buna dipeptit deyərik. Bu da yalnız 3C variantına uyğun gələr. Belə hörmətli izləyicilər, izlədiyi üçün təşəkkür edirəm. İnşallah ki davamı da qısa zamanda yerləşdirəcəm. İzlədiyiniz üçün çox sağ olun. Gələn dərslərimizdə görüşənədək inşallah.